Azərbaycanın sülhün əldə olunması istiqamətində səylərinə baxmayaraq Ermənistan təxribatlar törətməklə danışıqlardan açıq şəkildə boyun qaçırmağa davam edir. Ekspertlər bunu rəsmi Rəvanın müstəqil xarici siyasət yürüdə bilməməsi ilə əlaqələndirirlər. Sülh danışıqları gündəmə gəldikcə bölgədə təxribat əl atmaqla süni gərginlik yaradılır. Sual yaranır. Ermənistanın təxribatları və prosesləri yubatması fonunda sülh daha yaxındadır yoxsa antiterror əməliyyatları? Sülhün gündəmdə olduğu vaxtda antiterror əməliyyatlarını zərur edən əsaslı səbəblər bəs nələrdir? Əməkdaşımız Rahim Əkrəmoğlunun süjetində bir sıra mətləblər aydınlıq gətirilir. Vətən müharibəsindən sonra Azərbaycanın gündəliyində əsas məsələ sülh prosesi olub. Ancaq kapitulyasiya aktına imza atan Ermənistan nəinki tərəfdaşlarına, öz imzasına da xəyanət edib öhdəliklərini yerinə yetirmək istəmir. Sülh danışıqlarına, təxribatlarına zərbə vurur və prosesləri uzadır. Dildə sülh deyir, əməldə isə təxribatı əl atır. Maraqlıdır, Ermənistanın təxribatları və prosesləri yubatması fonunda sülh daha yaxındır, yoxsa antiterror əməliyyatları? Azərbaycan tərəfi heç bir halda öz ərazilərinə mina, silah, sursat, texnika daşınmasına göz yuma bilməz. Bunların qarşısını almaq üçün Azərbaycan Rus kontingentin nəzarətində olan Qarabağ iqtisadi rayonunda müəyyən təmizləmə, çəkindirmə, qisas, antiterror və s. kimi əməliyyatlar həyata keçirmək üçün artıq bütün hüquqi əsaslara malikdir. Paşinyan rejimi gah nala, gah mıxa vurur. Hətta bununla bağlı ölkə başçısı ən son 10-cu Bakı Qlobal Forumunda da bildirdi ki, biz Ermənistanla sülhün əldə olunması üçün əlimizdən gələni etmişik, edirik də. Amma bütün bunların fonunda biz Ermənistan tərəfindən təxribatlar görürük. Sərhəddəki təxribatlar onu deməyə əsas verir ki, Ermənistan xarici himayədarlarının dəstəyi ilə heç də sülh prosesinə hazır deyil və əksinə regionda vəziyyəti daha da gərginləşdirmək niyyətidir. Təhlilçilərin fikrincə, bu çirkin niyyət sülhdən əvvəl qanunsuz birləşmələrə qarşı hərbi əməliyyatları zəruri edir. Bu arada Rusiya hələ də sülhə və danışıqlara tövbə verəcəyinə əminliyini ifadə etsə də, üçtərəfli bəyanatın 4-cü maddəsində erməni silahlılarının Qarabağı tərk etməli olduğu barədə qeyd olunan öhdəliyini yerinə yetirmir. Bu isə Rusiyanın bölgədə sülhə yox, gərginliyin saxlanılmasına marağını ifadə edir. Ekspertlər bildirirlər ki, belə olan halda Azərbaycan təktərəfli qaydada bu müddianın şərtinə hərbi əməliyyatlarla nail olmağa hazırdır. Sözsüz ki, sülh müqaviləsi gündəmdə olduğu halda antiterror əməliyyatını zərur edən əsas amil, birincisi, Ermənistanın bu sülh müqaviləsinə və prosesinə konstruktiv yanaşmaması, hər vəclə bu sülh prosesini uzatmağa, pozmağa və cəfəng addımları ilə, bəyanatları ilə deməli, prosesə xələl yetirməyə çalışmasıdır. Son baş verən hadisələr onu göstərir ki, Rusiya sülh məramlarının köməyi ilə qanunsuz erməni birləşmələri Qarabağa silah-sursat daşımağa cəhdlərini davam etdirir. Bu isə üçtərəfli bəyanatın maddələrinin kobud şəkildə pozulmasıdır. Müdafiə Nazirliyinin və Xarici İşlər Nazirliyinin Rusiya sülh məramlı kontingentinin fəaliyyətinə dair səsləndirdiyi rəsmi bəyanatlar da bir daha göstərir ki, Azərbaycan ordusu qanunsuz fəaliyyətlərə göz yummaq niyyətində deyil. Ekspertlər onu da bildirirlər ki, Ermənistan sülh prosesində həqiqətən maraqlıdırsa, Avropa İttifaqı və digər himayədarlarına yox, Azərbaycana güvənməlidir və rəsmi Bakı ilə münasibətləri normallaşdırmalıdır.